Tirana'da turistsənsə və elə bura ilk gəlişindirsə, hansı turistik məkana getmək istəsən, yolun mütləq Skanderburg. Bizim dildə desək, İskəndər meydanından keçəcək. Yolum buradan düşmüşkən istəyirəm sizə məşhur bir heykəl haqqında məlumat verəm. Deməli, bu heykəl İskəndər bəyin heykəlidir, yəni Skanderburg heykəli. Elə dayandığı meydan da bu meydan da Skanderburg meydanı adlanır. İskəndər bəy əsl adı Corc olub, məşhur bir Alban sərkərdəsi də hansı ki illər boyu Osmanlı hücubundan Albaniyanı qoruya bilmişdi. Belə ki 18-19 yaşlarındaykən o göndərilir Osmanlıya hərbi təlim almağa və illərlə burada hərbi təlim alır, bir neçə hətta səfərdə iştirak edir. Səfərlərin birində isə o bu səfərdən qaçaraq saxta məktubdan gəlir Kruyaya. Saxta məktubda isə deyilirdi ki, o Kruyada Sancaq bəyi təyin olunub və beləliklə orada qalanı ələ keçirir. Ömrünün sonuna qədər isə Albaniyanı məhz Osmanlı hücumundan qoruya bilir. Ona görə də Albanların tarixində çox məşhur bir şəxsdir. Skanderburg meydanı yarım əsrdən çoxdur ki, Tirananın mərkəzi olaraq qəbul edilir. Hər şəhərdə olduğu kimi, burada da şəhərin mərkəzində sizcə hansı binalara rast gələ bilərik? Bax, burada Milli Muzey, Osmanlı izini daşıyan bir çox şəhərdə gördüyümüz saat qülləsi, bu biri tərəfə baxandaysa Türkiyə tərəfindən yaxın illərdə restorasiya olunmuş Etem bəy məscidi, Mədəniyyət sarayı, meydanın bu başındakı isə opera və balet teatrıdır. Bəli, elə əsl şəhər mərkəzi.